halkın sözünü, seçicilerimizin bize vermiş olduğu tapşırıqları Ali Hökumət nümayəndəsinə verməliydik. Biz onu gündəlik bunları Milli Məclisdə qaldırırıq. Lakin bugün bir daha seçicilerimizin qabağında prezidentin bu ictimai məsələlər üzrə köməkçisinə çatdırdıq və mənə elə gəlir ki, xalq da bundan razı qaldı. Ümumiyyətlə bugün məmur gizlənməməlidir. Məmur yalnız kabinetdə oturmamalıdır. Məmur xalqın içində olmalıdır. Xalqın dərdini duymalıdır, hiss etməlidir, onun konkret həlli yolunu tapmalıdır. Bu onun vətəndaşlıq borcudur. Hər birimiz xalqın